Birləşmiş Ştatların Nümayəndələr Palatasının spikerinin Spi Pelosi'nin Tayvana səfəri ilə əlaqədar Çinin başladığı hərbi təlimlər hələ də davam edir. Yerli media Tayvan adasının şimal, cənub, qərb və şərq istiqamətində treyninglərdən görüntülər paylaşıb. Bildirib ki, praktiki döyüş təlimləri və treyninglər keçirmək üçün adanın ətraf ərazilərinə çox sayda təyyarə göndərilib. Ötən gün müxtəlif istiqamətlərdən adaya 10 gəmi yaxınlaşıb. Çinin xarici işlər naziri Wang Ki təlim keçirməkdə məqsədlərinin Tayvanın müstəqillik qüvvələrinə gözdağı vermək olduğunu bildirib. Çinin hərbi təlimləri və treyningləri açıq, şəffaf və peşəkar səviyyədə, o cümlədən daxili qanunlar, beynəlxalq hüquq və təcrübəyə uyğun şəkildə keçirilir. Məqsədimiz cinayətkarları xəbərdar etmək və Tayvanın müstəqillik qüvvələrinə cəzalandırmaqdır. Son bir neçə ildə Tayvanın mütərəqqi müstəqilliyi ideyası İki Çin və ya bir Çin, bir Tayvan prinsipləri təşviq edilir. Bu, meyar status quo-nun açıq-aşkar dəyişməsi demək deyilmi? Bundan başqa Vankiyi Birləşmiş Ştatları digər ölkələrin suverenliyinə və ərazi bütövlüyünə hörmət etməyə çağırır. Birləşmiş Ştatların dövlət katibi Entoni Blinken açıq şəkildə dedi ki, ölkəsi tərəflərin beynəlxalq hüquqa riayət edəcəyinə, hər bir ölkənin suverenliyini və ərazi bütövlüyünü dəstəkləyəcəyinə ümid edir. Halbuki Birləşmiş Ştatlar başqa ölkələrin suverenliyini və ərazi bütövlüyünü pozmaq üçün nə qədər işlər görüb. Öz səhflərini düzəltmək istəmək onlar üçün yaxşıdır və biz bunu təşviq edirik. Hər çünki növbədə onlar Tayvan məsələsində üzərinə götürdüyü öhdəliyi yerinə yetirməli, Çinin suverenliyinə və ərazi bütövlüyünə hörmət etməli və daxili işimizə müdaxilənə dayandırmalıdır. Tayvanın müstəqillik qüvvələri ilə əl bir olmağa və onları dəstəkləməyə son verin. Çinin hərbi təlimləri zamanı ümumilikdə 68 döyüş uçuşu həyata keçirilib. Adanın ətrafındakı ərazilərdə hərbi dəniz qüvvələrinin 13 gəmisi patrul xidməti həyata keçirilib. Gəmilər və təyyarələr Tayvan boğazının Orta Xətti adlandırılan hissəsini bir neçə dəfə keçib. Tayvan ordusu bu xətti ada ilə ölkənin materik hissəsi arasındakı sərhəd hesab etsə də, rəsmi Pekin onu tanımadığı üçün heç bir sərhəd xəttinin keçilmədiyini bildirir. MÜZİK